Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Studiyada mən Elçin Rəhimzadə. Bugün olan ən vacib xəbərləri diqqətinizə çatdırırıq. Avropa Parlamentinin daimi məruzətçisinin Bakıya olan səfərində Real sədri İlqar Məmmədovun hansı formada azadlığa buraxılacağı məsələsi müzakirə olunub. Avropa Parlamentinin daimi məruzətçisi Norika Nikolyanın Bakıya səfərində Real sədrinin hansı formada azadlığa çıxma məsələsi müzakirə edilib. Aprelin 28-də Azərbaycanda səfərdə olan Avropa Parlamentinin daimi məruzətçisi olan Norika Nikolay hazırda həbsdə olan Real partiyasının sədri İlqar Məmmədovla görüşüb. Görüş İlqar Məmmədovun saxlandığı 2 saylı cəza çəkmə müəssisəsində baş tutub. Bu barədə partiyadan açıqlama yayılıb. Görüşlə bağlı İlqar Məmmədov onlara bunu deyib. Görüşdə azadlığım haqqında hakimiyyətlə siyasi dialoqa dair bəzi tələblərimi təkrarən onun diqqətinə çatdırdım. Hansı ki, vəkilin vasitəsilə ötən il çatdırdığım o tələblər rədd edilmişdi, deyə partiyanın məlumatında İlqar Məmmədova istinadən bildirilir. Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq deputat Quska ləqəbli Hüseyn Abdullayevin cinayət işi üzrə istintaq davam edir. Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq deputat Quska ləqəbli Hüseyn Abdullayevin cinayət işi üzrə istintaqı davam edir. Yeni vergi cinayəti ittihamları Hüseyn Abdullayev üçün gözlənilməz olub. Yada salaq ki, ümumilikdə 1.810.000 manat məbləğində vergiləri dövlət büdcəsinə ödəməkdən yayındırmaqda və xüsusi razılıq lisenziya tələb olunduğu halda belə razılıq almadan tikinti quraşdırma işlərini həyata keçirərək 966.000 manat məbləğində gəlir əldə etməsinə əsaslı şübhələr olduğundan Hüseyn Abdullayevə qarşı cinayət Məcəlləsinin 192.2.2, yəni qanunsuz sahibkarlıq və 213.2.2-ci maddələri ilə yenidən ittiham elan edilib. Bu ittihamlarla 12 il azadlıqdan məhrum edilməsini gözə alan Hüseyn Abdullayevin artıq istintaqla əməkdaşlığa razılaşdığı barədə ilginc məlumatlar da var. Onun həbsdə qalmamaq üçün çox şeyə hazır olduğu deyilir. Vətəndaş cəmiyyətinin bir qrup tanınmış nümayəndəsi hakimiyyət yönlü qurumlara müraciət ünvanlayıb. Müraciətdə Müsəlman Birliyi Hərəkatının fəalı Abbas Hüseynova qarşı olan işgəncələr pislənib. Vətəndaş cəmiyyətinin bir qrup tanınmış nümayəndəsi Azərbaycanın hökumət yönlü qurumlarına müraciət göndərib. Müraciətdə Qobustan Qapalı Həbsxanasında Müsəlman Birliyi Hərəkatının fəalı Abbas Hüseynova işgəncələrin verilməsinə dair məlumatlarla bağlı narahatlıq ifadə olunub. Müraciət siyasi məhbusların vahid siyasi üzrə işçi qrupunun adından yayılıb. Aprelin 30-da Abbas Hüseynovun anası Qobustan həbsxanasında oğluna işgəncə verildiyini, ona çoxsaylı bədən xəsarətinin yetirdiyini bildirib. Pensionerlik xidmət bu bəyanatı təkzib edib. Ermənistan müxalifətinin tərəfdarlarından ibarət olan bir qrup şəxs Gümrü və Muralik meriyalarının binalarını ələ keçiriblər. Ermənistan müxalifətinin tərəfdarlarından ibarət bir qrup şəxs Gümrü və Maralik şəhərlərinin meriya binalarına soxularaq nəzarəti ələ keçiriblər. TASS İnformasiya Agentliyinin verdiyi məlumata görə etirazçılar şəhər administrasiyası rəhbərliyindən müxalifətə qatılmalarını tələb edirlər. Eyni zamanda şəhərin bütün dövlət binalarının müxalifət tərəfdarlarının nəzarətində olduğu bildirilir. Oxşar vəziyyət Maralik şəhərində də müşahidə olunur. Orada da nümayişçilər media binasına soxularaq hökumət əleyhinə şüarlar səsləndirirlər. Aksiyanın təşəbbüskarlarından biri şəhərin Ağsaqqallar Şurasının üzvü Agun Saqateliyan bildirib ki, Xalq Respublikaçılar Partiyasının hakimiyyətindən qurtulmaq istəyir. O əlavə edib ki, şəhər sakinləri merdən Respublikaçılar Partiyasının üzvlükdən imtina etməyi və müxalifət hərəkatına qoşulmağı tələb edirlər. Bugün olan xəbərləri mənim təqdimatımda izlədiniz. Sağ olun, salamat qalın.